Həzrəti Zəhra dünən dedim, müsibətinə də işarə edeyim, sözümü bitirirəm. Həzrəti Zəhra vilayətin qurbanıdır. Həzrəti Zəhra bunu hamıdan yaxşı başa düşürdü ki, bu cəmiyyət elə bir uçuruma gedir ki, yaxşı işlərini əllərində ələm eləyəcəklər, amma dindən uzaq düşəcəklər. Bir dini ki, əlidən ayırdın, bir dini ki, vilayətdən ayırdın, uzaqlaşdırdın, ondan sonra xanım Zəhra başa düşür ki, bunları namazla cəhənnəmə aparacaqlar, bunları həclə cəhənnəmə aparacaqlar. Bunların dini ruhsuz bir bədən kimidir. Xanım Zəhranı ağladan bax bu cəhətdir. And olsun Allaha, yəni siz ki, Həzrəti Zəhranı tanıyan adamlar, Həzrəti Zəhra öz həyat yoldaşının davasını aparmır. Həzrəti Zəhra bu ümmətin anasıdır, anasıdır. Ana görür ki, balaları uçuruma gedir, bəşəriyyət uçuruma gedir. Xanım Zəhra bəşəriyyətin gələcəkdə qarşılaşacağı bütün dərdləri görür ki, çox pis bir işin əsasını qoyurlar. Çox pis bir işin insanları vilayətdən ayırırlar, əlinin vilayətindən. Odur ki, nə qədər elinlər naləsi kəsilmir. Xanım Zəhra balasının halına, bədbəxt gününə ağlayan bir anadır. Onun balası bütün bu ümmətdir. Onun naləsi kəsilmir və bu gecə həmin gecədir ki, xanım Zəhranın da səsi gəlməyəcək. Bu gecə xanım Zəhranın şəhadət gecəsidir. Onun da naləsinin kəsildiyi gecədir. Axır saatları da ömrünün. Qoy axırdan gəlim əvvələ. Deyir, axır saatları da baxır. Deyir, ilahi, səni and verirəm bu yetim balalarımın haqqına. Həsənin, Hüseynin, Zeynəbin haqqına. Başımın üstündə ağlayan bu yetim uşaqlara and verirəm. Axır saatlarında deyir ki, bizi sevən insanları bağışla, xanım Zəhranın duasıdır. Görsən, sahib çıxırlar, o sevgi cavabsız qalmır. Onları bağışla, onlara əzab vermə. Bu gecə Həzrəti Zəhradan hacətlərimizi istəyə Allahdan istəsin. Ana qapısına gəlmişik. Ana çox mehriban olur da, ananın ürəyi mehribandır. Ona görə alimlər deyir ki, hacətlərimizi saxlayırıq Əyyam-ı Fatimiyyəyə. Bu ananın qapısıdır. Elə bilin, elə ananın huzurunda oturmuşsunuz, dərdinizi öz anağıza deyirsiniz, Həzrət Zəhraya deyirsiniz. Əsma deyir, gördüm ki, elə bil yaxşıdır halı. Durdu, oturdu, dedi, Əsma təzə paltarlarımı gətir. Deyir, getdi, qüsul elədi, qüsul aldı, təzə paltarların geyindi. Əsma deyir, sevindim, dedim, xanım sağalıb deyəsən, halı yaxşıdır. Həmşəkindən fərqlidir. Əhvalı xoş idi. Deyir, amma bir söz dedi ki, məni tərəddüdə saldı. Dedi, Əsma otaqdan çıx, mən üzü qibləyə uzanıram. Sonra məni çağırarsan, qapı dalından. Məni çağırarsan, cavab versəm, vermişəm. Cavab verməsəm, tez ged əlini çağır. Deyir, mən çıxdım, otaqdan çıxdım. Getdim deyir. Bir az keçdi, çağırdım, ya Fatimətü Zəhra. Gördüm, cavab gəlmədi. Deyir, dedim ki, sevdiyi adamların adı ilə çağırım. Dedim, ya Ümməl Həsənəyin, ay Həsənlə Hüseynin anası. Bilirəm, axı, Həsənlə Hüseyni çox istəyir. Gördüm, cavab olmadı. Dedim, sevdiyi atasının Peyğəmbərin adı ilə çağırım. Ya Bintə Rəsulillah, ay Peyğəmbərin qızı. Gördüm, cavab olmadı. Deyir, cavab gəlməyəndə qaçdım məscidə. Qaça-qaça gəldim, Əsma deyir, gördüm, Əli məsciddədir. Əliyə dedim ki, ya Əmir Əl-Möminin, başı uzsaq olsun, deyəsən xanım dünyasını dəyişib. Deyir, mən bu xəbəri verdim Əli ibn Əbi Talib əleyhissalama. Deyir, elə mən bu xəbəri verəndə o döyüşlərdə yıxılmayan Əli ibn Əbi Talib, gördüm, yıxıldı yerə. Heç vaxt döyüşdə görməmişdilər ki, kimsə Əlinin kürəyin yerə yıxsın. Gör, Zəhranın qəmi nə qəmdir Əli üçün. Gördüm, yıxıldı yerə. Bihuş oldu, özündən getdi. Özünə gələn kimi dedi, Zəhra kimə baş sağlığı verim?
Zəhra, kim mənə başsağlığı versin? Deyir, durdu, heç zaman görməmişdilər, Əli Mədinənin küçəsində qaça-qaça getsin. Deyir, qaça-qaça çıxdı məsciddən gəlir. Mən danışım, siz təsvir eləyin. Deyir, yolda gördüm ki, ayaqları dolaşır bir-birinə, yıxılır yerə. Təzədən durur, deyir, qaça-qaça gəlir. Qaça-qaça gəlir, evə daxil olur. Daxil olur, gəlir xanım Zəhranın başının üstünə. Deyir, oturur, xanım gözünü açır. Əmioğlu, əcəb vaxta gəlmirsən, nə qədər sənə ehtiyacım var, kəş bilərdin. Nə qədər indi sənə möhtacam, sənə ehtiyaclıyam. Deyir, baxır, əl-əl-əssalam da başının üstündədir. Vəsiyyət eləməmişdən qabaq deyir, Əli mənə denən görüm, məndən razı qaldın ya yox. Sənə layiq ola bildim ya yox. Bu sözlər Əlinin ürəyini parçalayır. Deyirsən, nə qədər təvazökarsan. Zəhra, mən səndən üzr istəyirəm, mən səndən soruşuram ki, görəsən, sən məndən razı qaldın ya yox. O bundan üzr istəyir, bu ondan üzr istəyir. Ondan sonra vəsiyyət eləyir, bir-bir balalarını tapşırır. Deyir, Hüseynimin bir adəti var, gecələr durar, su istəyər. Gecə su istəyəndə ya özün, ya bacısı Zeynəbə denən, ki ona su versin. Ondan sonra vəsiyyət eləyir, qəssilni billəyil, məni gecə qusul ver. Gecə ilə qusul ver. Məni gecə kəfənə bök. Vadfinni billəyil, məni gecə dəfn elə. Qaranlıqda, heç kəs olmayanda məni dəfn elə. Deyir, birdən baxır, görür ki, Əli elə vəziyyətdədir ki, ürəyi az qalır sinəsindən çıxsın. Ürəyi parçalanır. Elə o vaxtda baxır, deyir ki, İbkili və bikilil yətama, Əli ağla mənə, ağla mənim yetimlərimə. Əli ağla, ağla ki, ürəyim partlamasın. Ağla ki, bu qəm səni öldürməsin. Həmişə bu sözü deyəndə nə üçünsə xanım Zeynəb yadıma düşür. Xanım Zeynəbin qəlbinə bax. Burada görür Əlinin ürəyi partlayacaq. Xanım deyir, ağla ki, ürəyin yumşalsın, ürəyin boşalsın. Amma Kərbəlada Aşura gün İmam Hüseyn meydana gedəndə deyir, bacı ağlama. Ağlama. Gör Zeynəbin ürəyi nə ürəkdir ki, o qədər dağ çəkilir, deyir, ağlama. Mənim sözüm bu olsun. O gün bir yerdə də danışdım, çox eşitmişsiniz bunu, doğrudan da, amma adam düşünəndə görür ki, çox təsir eləyir insana. Salman deyir, gəldim, qapını döydüm, daxil oldum Əlinin evinə. Rəvayətdə var, İmam Həsənlə İmam Hüseyn çağırıb. Deyir, mən daxil oldum, gördüm ki, Əli qusul verir Həzrəti Zəhraya. O tənha, adamsız, kimsəsiz Mövla qusul verir. Xanım Zəhraya, deyir, gördüm ki, mən sizdən soruşuram, bunu məddahlar çox deyirlər, eşitmişsiniz. Doğrudan da həqiqətən düşünün, harada görünüb ki, ananın cənazəsinə qüsul verəndə balalar su gətirsin. Bu çox ağır dərddir. Ana öləndə deyərlər ki, uşaqları uzaq eləyin cənazəsindən, qonşuya aparın, görməsinlər. Kim anası dünyasını dəyişib uşaq vaxtında bilər, ananın cənazəsindən balanı ayırarlar. Deyir, mən elə mənzərə gördüm ki, o qərib adamsız Əli qüsul verir, uşaqlar öz əliylə su aparırlar. Deyir, amma bir şey gördüm, ürəyim parçalandı, gördüm paltarların ətəyi ilə ağızlarını tutublar ki, ağlamasınlar. Çünki Əli demişdi ki, nə olsa da ucadan ağlamayın. Anozun vəsiyyətidir ki, heç kəs xəbər tutmasın. Deyir, mən baxırdım bu mənzərəyə, amma birdən gördüm o əzəmətdə Əli, gördüm onun qusul otağından ağlamaq səsi gəlir. Gördüm, çıxdı başını qoydu divara, elə yana-yana deyir, ya Zəhra, ya Zəhra. Dedi, Salman, heç bu zülümlərdən zülümləri görməmişdim, Zəhraya edilən zülümləri. Dünən Seyid dedi, mən də bir daha təkrar edirəm. Salman deyir, ürəyim doldu, neçə gün keçmişdi Zəhranın vəfatından, şəhadətindən.
Neçə gün keçmişdi, ürəyim doldu, dedim, çıxım şəhərdən, gedim bir səhralığa, çölə, nəxlistana, xurmalığa üst tutum, oturum doyunca Fatimiyə ağlayım. Deyir, getdim, getdim, uzaqlaşdım Mədinədən, çıxdım nəxlistanda, xurmalığa çatdım, oturdum yerə ki, Zəhraya ağlayam, gördüm ki, bir yerdə bir nəfər dizin qucaqlayıb, həzin-həzin ya Zəhra səsi gəlir. Deyir, gördüm... Ağlaya-ağlaya deyir, ya Zəhra, ya Zəhra, yaxına gələndə gördüm, o adamsız, o qərib əli idi. Çıxıb şəhərdən uşaqları yatızdırandan sonra çıxıb ki, doyunca Fatiməsinə ağlasın. Ələ lənətullah, ələl qovmiz zalimin.